Bioloji tələbat klinikasının nəzdində olan Afgen Genetik Diaqnoz Mərkəzinin növbəti uğuru olan Pallister Halla bənzər sindrom ilə əlaqəli daha əvvəl klinik ədəbiyyata daxil olmamış yeni mutasiyadan söz açacağıq. Pasiyentlərin həm genetik konsultasiyasını, həm də bioinformatik data analizlərini həyata keçirdən İstanbul Universitetinin məzunu genetik mütəxəssis İlayə Musayevanın təqdimatında həmin ailə hekayəsi ilə sizlə tanış olun. Birinci dərəcədən qohum evliliyi 70 ailə Afgen Genetik Diaqnoz Mərkəzinə genetik konsultasiya üçün İstanbul Universitetinin məzunu genetik mütəxəssis İlahə Musayevaya yaxınlaşdıqda hamiləliyin erkən əfv qüsuru ilə artıq bir körpəsini itirmişdi və bir sonraki hamiləliyin planlı bir şəkildə prenatal diagnostika ilə həyata keçirdilməsini istəyirdi. Ailənin daha əvvəl itirdikləri körpəyə aid UZI nəticəsi diqqətlə gözdən keçirdildi. 13-14-cü həftəlik hamiləliyə uyğun olan anatomiyası bu şəkildə idi. Başın forması anormal, ənsə nahiyəsində sümük defekti və meningoensefalesel, yəni ənsə baş beyin yırtığı, üst strukturları tam diferensiya olunmamış vəziyyətdə izləndi, ətraflar displastik, əllər və ayaqlar fleksor vəziyyətdə, böyrəklər isə böyük ölçüdə və polikistoz tipli dəyişilmiş olaraq izləndi. Dölün UZI nəticəsinə görə Meckel-Gruber sindromunun olabilmə ehtimalından şübhələnilmiş və hamiləlik ailənin istəyi ilə sonlandırılmışdı. Diferensial diagnostikanı etmək çətin olduğu üçün dəqiq diaqnoz məqsədi ilə pasiyentə sadəcə Meckel-Gruber sindromu ilə əlaqəli genlərin yoxlanıldığı NGS panel analizi yerinə ata və ananın hər ikisinə VES, yəni bütün egzom sekanslama analizinin edilməsi tövsiyə edildi. Pasiyentlərin egzom sekans datası dəqiq bioinformatik analiz proqramları vasitəsilə genetik mütəxəssisimiz tərəfindən incələndikdən sonra ata və ananın hər ikisində SMO genində nükleotid yer dəyişməsi heterozigot vəziyyətdə aşkarlandı. Bu variant üçün mutation tester və Revel in silico təxmin proqramlarında xəstəlik səbəbi ola bilər ehtimalı bildirildi. SMO genində aşkarlanan bu mutasiya dölün UZI nəticəsində görülən klinik əlamətlər ilə uyumlu olaraq Pallister-Halla bənzər sindrom ilə əlaqələndirildi. Pallister-Halla bənzər sindromu 7-ci xromozomun Q32.1 bölgəsində yerləşən SMO genindəki homozigot və ya birləşik heterozigot mutasiyalar səbəb olur. Pallister-Halla bənzər sindrom fenotipik dəyişkənlik ilə xarakterizə olunan pleiotropik autosomal resesiv xəstəlikdir. Sindrom öldürücü xüsusiyyətə sahibdir. Pasiyentlər postaksial polidaktiliya ilə yanaşı hipotalamik hamartoma, ürək, böyrək və skelet anomaliyaları və kraniofasial dismorfizmlər nümayiş etdirirlər. Sindromun prevalansı, yəni özünü biruzə vermə sıxlığı tam dəqiq bilinməsə də olduqca nadir sindrom olaraq klinik ədəbiyyatda öz əksini tapmışdır. Bu sindrom ilk dəfə 1953-cü ildə bir ailədə ciddi inkişaf qüsurlarına sahib olan və 6 aylığında dünyasını dəyişən oğlan uşağında aşkarlanmışdır. Ümumiyyətlə, 1953-cü ildən 2020-ci ilə qədər fərqli ailələrdə bu sindroma sahib olan körpələrin bir qismində Meckel sindromuna aid malformasiyalar olduğu aşkar edilmişdir. Yəni, ürək qüsuru, ağciyər hipoplaziyası, böyrək displastisi və posterior ensefalesel. Bu çalışmanın tibb və elm aləmi üçün vacib olması səbəbi bu sindromun olduqca nadir bir sindrom olması və aşkarlanan variantın yeni, yəni klinik ədəbiyyatda daha əvvəl heç bir pasientdə aşkar edilməmiş olmasıdır.